ki, salamlar dostlar. Mən bugün sizlərlə əzizlər rahatlıqca videolara baxmağa çalışıram əzizlər. Baxaq, rahatlayırıq, yayıq. Mən biraz gərginəm zaten belə. Belə də. Başlayıq. Ola baxalıq, sunu üçünə nə deyirik. Adam yorulur, hələ. Balıq kimi üzülür. Balıq sözüsünün yüzündə canlıdır. Üzəlir. Axırda körlər də yıxıldı. Bunu görmüşəm şəkillərdə. Ha, üzə düzəltirlər şəkilləri. Sapratdı. Çimən pelkilə olur. Aşağı tapsız ola. Ha, şəkil düzəltir. Bu sabunlar ha. Sabunlar bayaq bir gəlirdi. Ortasına xətxət çəkirlər. Zəllər xırt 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 əliyə adama ləzzət eləyir. Bunda səsi var ya. Bu da lazer dəmir üçün çəkir. Tezdə sabunlar. O ayqabısını atıb əsə oraya dəyib batmaq, yəqə ayqabını atıb üstə şey qoyduq. Nə şimdi ya? A, bu da lazırdır. Nə çəkdir? Mənə heç rahatlıq məlidir, məsələn. Bu sabunlar quru sabun deyə deyəsən. Yaş sabun elə səs eləmir. Deməli, yaş sabun baxır da, səzi sabun alınan elə eləməz. Quru sabundur. Mən sizə belə video çəkərəm, sabun. Xət çəkib eləmə. Gözəlini kəsəri, bax. Heç rahatlıq durdur. Sabunu bədbaxına qoydu. Kəpələk deyirlər bunu. Məşlər bu nədir? Buldum o məşlər. Onun əlində şikəsin var. Bu da şəkildir. Bu da qult. Palyaço.
I think it's cool. Battık mı arkamı koyuyor? Arkamı atsam yakışır. Bilin bile şurada ne çekilir. Arkamı özellikle ondan bir daha yakışır. Başka rengi var sonra da. Boğazım tutuldu bana. Aa, bu kızın rengi nasıl yapıştırılır? Yok. Sıcaktı, nakışlı bir sıcaktı. Bazı su. Var mı içe saldı böyle buldu onu. Bu karıların bir tanesi olur. Onu yazarsa gökkuşağı rengine okşar bir şey çıkar. Kısık kalemi olur mu? Rengi değişiyor. Bu da bak, ne rengi var? Bu da bir rengi var. Kırmızı rengi olduğunda kahve rengi edelim. Bu sabra lazım. Ağabeyi. Altın sekiz de ağır küpü ağır küpü bir ne diye alındı. Bunlar sade edilir. Bu akabla bir geri rengi salları. Qara bir de kırmızı. Onlar en geçen geri onlardır. Qara ile kırmızının karşılığı suyun içinde eller var. Onlar süperdir. Bu arada öyle şekilde yok, çok sıcak. Adam. Desen 3D şekil düzeltiyorum. Ha. Burada tortun üstüne bunları görmüşler. Tortun üstüne sözü atılıyor.
yaraşıq verirlər tutun üstünə. Ay, gidiyorlar. O şeyleri görüyorlar, adım ağzını. Dedi ki, her şey şeyden ağzını. Allah da etmez yok. Kim var da böyle edinler, da çok sorunlar. Her şey şeyler değişmez. Şimdi, mesela, korkulu videoz altta. Bizi bir kapı yıkıldı orada, öyle. Qabıdan daş yağır. Dur baxalım. Slime. Slime videoları da çəkin. Slime rahatlarca videoları çəkin. Slime girdim için. Hayda. Arka bu değil. Ha, bu sar durmuşum valla. Ha, bu bunlar deydim lan. Ay, dazılırdı bunlar. Bunlardan bakışım gari. Bunları da eliyorum ben size. Tahtan üstüne eliyorum. Kötün üstüne eliyorum. Tarda kutar. Bu video kutarsınız videonu. Bəli, star. Bir də axırına elə bir dəqiq al. Bir də axırını qutaraq. Bax, bax, şeylər də eləmək istəyir. Bəli, star. Videonu da qutardıq. Sağ olun, salamat qanalı izləyə yaxşı baxın. Sizin aranızda kanala abunə olmayanlar var əsizlər. Kanala abunə olan sizlə xaç edirəm. Kanalınız qoyub 300 abunə keçsin. 300 abunə keçdikdən sonra mənim məqsədim 1000 abunə çatmaqdır. 1000 abunədən sonra isə 100 minə çatmaq. İnşallah biz 100 minə zədə çataraq əsizlər. Sağ olun, salamat qanalı izləyə yaxşı baxın. Kanala like atmağı və abunə olmağı unutmayın.
Bak bir saatte donum.